yaşayan mən ömür boyu. Allah sizi pənahında saxlasın. Saf eşqlə bəzədilmiş bax bu toyu Allah özü pənahında saxlasın. Gür yansın gəlinin bəyin çırağı. Yayılsın hər yana səsi, sorağı. Məclisə gələn hər bir qonağı Allah özü pənahında saxlasın. Allah valideynlərə can sağlığı versin. Mahrem, göz aydınımız olsun. Gözümüz aydın olsun. İnşallah ilkin üçün. İlkin, indi çox adam maraqlıdır. İlkinin bacısına bir sürprizi var. İlkin 7 aydır mənim yanıma saza gəlir. Mən tələbəmdir. İndi öz məharətini göstərəcək burada birazdan. İnşallah sənin üçün olsun ilkin.